Ermənistanda ictimai fəal oğurlanıb. Ermənistan mediasının məlumatına görə, hadisə Gərüzdə baş verib. Rusiya yönümlü bloqer və ictimai fəal Mikayil Badalyan sentyabrın 6-sında axşam saat 21:00 radələrində Gərüzdə qaldığı otelin yaxınlığında naməlum maskalı şəxslər tərəfindən qaçırılıb. Ermənistan mətbuatının yazdığına görə, Badalyan hadisədən bir gün öncə radioların birində qonaq olub və Ermənistan hökumətinə qarşı sərt ittihamlar irəli sürüb.